Əslində Qotaz atasının qapısına gedib kömək istəyib, ayrılmaq istəmişdi, amma çox təəssüf ki, ata qızını təkrar aparıb ər evinə qoymuşdu və elə ondan da bir neçə saat sonra Qotaz bax bu şəkildə düşübdür. Çox təəssüf. Valideynlər, övladlarınıza qucaq açın. Ay qonşu nə deyəcək, qohum nə deyəcək, filan kəs nə deyəcəkdir, mənim qızım boşanıb. Boşanan təkcə sizin qızınız deyil. Əsas odur ki, sizin qızınız abrını, namusunu, ismətini itirməsin. Həyatdır bu, bağlı qapıdır ailə, qaranlıq otaqdır. Heç kəs bilmir kimin ailəsində nəsə olub. Amma qızınızı bax indi, dünya gözəli, baxın bu qıza. İndiki halına baxın. Mənə reklam arasında deyir Xoşqədəm xanım, mənim üzüm düzələcəkmi?